Salam aleykum, Allahın salamı olsun hər kəsə. Videonu sona kimi izləyin. Yeni mallarımız gəldi. Zaslonkalar 1.8 üçün, həmçinin 1.4 üçün kitabçalarımızdır, natijnoylardır. 1.4, 1.8 üçün benzin nasoslardır. Chevrolet Cruze üçün arxa purjunlardır. Yeni nəsil korobka beyinləri, qalovkalarımız həm 1.8, həm 1.4 Chevrolet Cruze, Opel Astra J-lər üçün, Opel Astra H üçün də qalovkalarımız gəldi. Təkrar amortizatorlardır, apornlardır, qabaq stupicalar hamısı gəldi. Alt çalışqalar Malibu, köhnə model Cruze, təzə model Cruze üçün. Zbor korobkalarımız da var. Köhnə nəsil, yeni nəsil. Burada da həmçinin ideal vəziyyətdə AB üçün kompressorlar, həm Malibu üçün, həm köhnə model 2010-11 və 2012-dən 2015-ə qədər olan kompressorlarımız da gəlib. Üstdən çıxma orijinal babinlər, hamısı Dubaydan gəlir. Kimə nə lazım olsa yazsın. Turbolarımız da həmçinin var. Kollektorlar da var, turbolar da var. Digər detallarımız da mövcuddur. Starterlar, dinamolar. Kimə nə lazım olsa qeyd eləsin. Xeyirli olsun.